22:00 radələrinə qədər hərəkətin sizin qadağandır. Bu vaxt niyə çıxırsınız yola? Yolu səhv saldıq. Görürsünüz nə qədər sıxlığa. Baxın bir dənə, nəqliyyatın axırı. Başlayanda səhv saldıq yolu. Hər ikinizin avtomaşını müvəqqəti duracağa təmin olunacaq. Axşam saat 10-dan sonra hərəkəti davam etdirəcək. Bayrağınızda da 355-ci maddəyə əsasən inzibati protokol tərtib olunacaq.